Prezident İlham Əliyev Xocalı rayonunun Pircəmal kəndində olub. Dövlətimizin başçısı kəndin ərazisinə baxış keçirib. Pircəmal kəndi Dağətəy ərazidə yerləşir. Kəndin adı keçmişdə burada mövcud olmuş Pircəmal piri ilə bağlıdır. Tarixi mənbələrə görə bu yaşayış məntəqəsini qədim Beyləqandan köçüb gəlmiş ailələr salıblar. Kənd 1992-ci ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilib. Bu il sentyabrın 19-20-sində Azərbaycan ordusunun Qarabağda keçirdiyi antiterror tədbirləri nəticəsində Pircəmal kəndi separatçılardan təmizlənib.